Son günlerde hava şəraitinin də təsiriyle baş veren yangınların sayı artıb. Bugün Xaçmazda meşe masivində de yangın başlayıb. Xaçmaz Xudat yolunun kənarında meşəli ərazidə qeydə alınan yangının qarşısını almaq için Fövqəladə Hallar Nazirliyi tərəfindən təcili ve təxirə salınması tədbirlər devam etdirilir. Nazirliyin aviasiya dəstəsinin 2 helikopteri ve amfibiya tipli təyyarəsi de yangın söndürmə işlerine cəlb olunub. Ərazidəki son vəziyyəti öyrənmək için indi biz Xaçmaza əməkdaşımız Elnur Teymurova birbaşa bağlanacağıq. Hər vaxtınız xeyir olsun Elnur. Yangın devam edir mi? Ve ümumiyyətlə hal-hazırda vəziyyət necədir? Orada eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq bir neçə saatdır ki, Xaçmaz rayonu Müzəffəroba kəndi ərazisində yangın başlayıb və yangın nəticəsində gördüyünüz bu meşə zolağında kolkos və qurumuş ağaclar yanıb və əraziyə Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə və yangın söndürmə briqadaları və texnikaları cəlb olunub. Hazır ki, durumla bağlı bizə ətraflı məlumatı isə Fövqəladə Hallar Nazirliyinin Şimal Regional Mərkəzinin əməkdaşı Ramil Güliyev verəcək. Ramil Bey, hazırda durumla bağlı ətraflı məlumat verərdiniz. Deməli, bugün günorta saatlarında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Xaçmaz rayonu Müzəffəroba kəndi yaxınlığında meşə ərazisinin yanğın olması barədə məlumat daxil olmuşdur. Daxil olan məlumat əsasında dərhal ərazi Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri cəlb olunmuşdur. Lakin rayon ərazisində havanın küləkli olması səbəbilə yanğının ərazisi daha da genişlənmişdir. Bundan əlavə yanğın söndürmə işini sürətləndirmək və yanğının daha geniş əraziyə yayılmasının qarşısını almaq məqsədilə əraziyə Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə qoşunları, xüsusi riskli xilas etmə xidmətinin, eləcə də Şimal Regional Mərkəzinin şəxsi heyəti cəlb olunmuş. Bundan əlavə əraziyə Daxili İşlər Nazirliyinin Xaçmaz rayon polis şöbəsinin əməkdaşları, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı Xidmətinin nümayəndələri, Xaçmaz rayon icra hakimiyyətinin müvafiq texnikaları yanğın söndürmə işinin həyata keçirilməsi üçün cəlb olunmuşdur. Bundan əlavə yanğının daha geniş əraziyə yayılmasının qarşısını almaq və yanğın söndürmə işinin sürətləndirilməsi məqsədilə əraziyə Fövqəladə Hallar Nazirliyinin amfibiya aviasiya dəstəsinin amfibiya tipli BE-200ÇS markalı amfibiya təyyarəsi və 2 ədəd helikopteri yanğın söndürmə işinə cəlb olunmuşdur. Hal-hazırda tərəfimizdən bütün təcili və təxirə salınma tədbirlərinin həyata keçirilməsi davam etdirilir. Yaxınlıqdakı obyektlər yanğından mühafizə olunmuşdur. Və hal-hazırda tərəfimizdən bütün digər zəruri tədbirlər həyata keçirilməsi davam etdirilir. Əlavə məlumat veriləcəkdir. Yanğının sürəti əhatə dairəsi haqqında nə deyə bilərsiniz? İlkin məlumat üçün onu qeyd edə bilərəm ki, son günlərdə məlum olduğu kimi havanın temperaturunun kifayət qədər yüksək olması səbəbilə yanğının yayılması sürətli bir şəkildə baş verir. Lakin tərəfimizdən bütün qeyd etdiyim kimi zəruri tədbirlər həyata keçirilir. Lakin hal-hazırda yanğın söndürmə işinin davam etdirilməsi səbəbilə yanan ərazinin ümumilikdə sahəsini dəqiq olaraq qeyd etmək hardasa alınmır, belə deyək də, düzgün alınmır. Tam olaraq, yəni dəqiq olaraq biz onu qeyd edə bilmirik hal-hazırda. Ona görə ki, yanğın söndürmə işi hal-hazırda davam etdirilir. Təşəkkür edirik, Ramil. Onu da qeyd edim ki, yanğınla əlaqədar Xaçmaz Xudat yalama istiqamətindəki o nəqliyyat vasitələrinin də hərəkətində məhdudlaşdırmalar var və Fövqəladə Hallar Nazirliyinin əməkdaşının qeyd etdiyi kimi son günlər bölgələrdə havanın həm isti keçməsi və küləkli hava şəraiti səbəbindən yəni yanğınlar intensivləşə bilər və buna görə də vətəndaşlarımızdan da xahiş edərdik ki, belə günlərdə daha diqqətli olsunlar. Bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Elnur sizə də və müsahibinizə də.